Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanda müharibə veteranlarına verilən aylık müavinətin məbləğinin artırılması müzakirə oluna bilər. Referans az reporta istinadən xəbər verir ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyev Nazirliyin ötənilki fəaliyyətinin yekunlarına dair mətbuat konferansında deyib. O qeyd edib ki, müharibə veteranları üçün aylık 80 manat müavinət təyin edilib. Həmin təbəqə üçün müəyyən edilmiş proqram çərçivəsində növbəti mərhələlərdə bu məbləğin artırılması müzakirə oluna bilər.